Kievskaya Ploshet şirketler grubunun sahibi, Moskvanın en büyük meyve tərəvəz bazarı olan Food City'nin Azerbaycan əsirli sahibi God Nisanov açılama verib. Oxir24.com Rusya kibinə istinadən xəbər verir ki, Kievskaya Ploshet şirketinin direktorlar şurasının sədri kimi Nisanov səhimdarlar və rəhbərlik adından obyektlərdə çalışan insanların milli mənsubiyyətində fərq qoymadan onların çalışmasına şərait yaradacaqlarını bildirib. Holdingimizə daxil olan şirketler tüm bu illər ərzində insanların milli və dini mənsubiyyətinə baxmadan istehlakçıların, icarədarların və partnerların ümumi marağından çıxış edib. Kievskaya Ploshet olaraq, qarşıdakı illərdə də bu siyasəti rəhbər tutaraq, obyektlərimizdə çalışan hər kəsə maksimal komfortlu və təhlükəsiz şərait yaradacaq.